Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan izlənilən atmosfer proseslərinə əsasən 12 fevral saat 14:30 radələrində 250 kilometrlik radiusla ərazidə dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində mülayim qərb küləyi izlənilir. Radarın prognostik məhsullarına əsasən yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda əsasən yağmursuz, dəyişkən buludlu hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.